Azərbaycan ordusunun şəhid olan general-mayoru Polad Həkimov və polkovnik İlqar Mirzəyev 2-ci Fəxrəxi Xiyabanda dəfn olundu. Biqaz xəbər verir ki, insan izdihamı müşahidə edilən dəfn mərasimində hərbi orkestrin iştiraki ilə dövlət himni səsləndirilib və havaya yağlı matəşi açılıb. Qeyd edirik ki, general-mayor Polad Həkimov və polkovnik İlqar Mirzəyev Dünən səhər saatlarında Tovuz rayonu istiqamətində döyüş zamanı qəhrəmancasına şəhid olub. Allah rəhmət eləsin.